Hamını salamlayıram, mən Gülyəm Yıx və sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün Rus mətbəxindən olan borş yeməyini hazırlayacağam. Yəni, öz hazırladığım qaydada hazırlayacağım. İstəyirəm ki, sizinlə də paylaşım. Və əvvəlki videolarımda baxmışsınızsa, qışa soyuducuda göy-göyərtinin təbii halda necə saxlanılmasını paylaşmışam. Bir xanım da xahiş etmişdi ki, əgər qışda istifadə etsəniz, suplada və yaxud da hər bir şeydə çəkib bizə göstərərsiniz, yəni qışa necə qalır soyuducuda. Və mən də bugün qərara gəldim ki, borş yeməyini hazırlamışkən o göydən də istifadə edim və sizlərə göstərim ki, necə təbii halda qalır və qışa belə bu üsula saxlamağa dəyərmi ya yox, öz gözlərinizdən görərsiniz. Əgər maraqlıdırsa, videomu sona qədər izləyin. Və borş üçün mən burada götürmüşəm orta böyüklüyündə kələm, 3 ədəd soğan, 3 ədəd yer kökü, 4 ədəd kartoşka, 2 ədəd sviklo, Azərbaycanda bilmədim nədirsə, sonra dəfnə yarpağı 5-6 ədəd, zövqə görə rolton, mən toyuqatından olan rolton, sonra qara istiyod və qızartmaq üçün duru yağ. Və bugün mən toyuq ətindən istifadə edəcəm, amma siz nə ət xoşlarsınızsa ondan istifadə edə bilərsiniz. İndi isə keçək borşumuzun hazırlanma qaydasına. Və ilk öncə əti kiçik-kiçik hissələrə bölüb, yaxşıca yuyub, suda pörtlədirik və üzərinə kəflər yığıldıqca kəfini alırıq. Artıq ətimiz də hazır olduğuna görə kəflərini də aldım. Sonra kartoşkanı istədiyiniz formada doğraya bilərsiniz. Mən həmişə kvadrat şəklində doğrayıram və birbaşa ətin içərisinə əlavə edirik. Qoyuruq, biraz pişsin. Bir qədər kartoşka pişdikdən sonra mən kərimləri də bu qaydada uzun-uzun nəzi-nəzi doğradım və sudan keçirtdim, yaxaladım, suyunu süzdüm. İndi isə sonra kartoşkanın ardınca kələm əlavə edirik. Yaxşı-yaxşı qarışdırıb, qoyuruq bir qədər də kələmi pişməyə. Mən sonra paka kələm pişənə qədər kənarda yer kökünü, çuğunduru, tiorkanı iri gözündən keçirtdim və soğanı isə xırda-xırda doğradım və indi mən üzərinə bir çay qaşığı duz əlavə edib, duzda yaxşı-yaxşı öldürəcəyəm. Biraz öldükdən sonra üzərinə duru yağ əlavə edib, yaxşı-yaxşı qızardacağım. Artıq bir qədər duzda öldükdən sonra duru yağ əlavə edib qızarda bilərik. Bu qaydada öldürdükdə biraz duru yağa qənaət etmiş oluruq. Birbaşa qızardanda isə yağ çox atarıq. Onun üçün mən həmişə belə edirəm. Və zövqə görə ilk öncə rolton əlavə edirik. Yəni, əlavə etməyə də bilərsiniz, amma mən çox öyrəşmişəm. Həmişə bütün yeməkləri roltonla pişirirəm. Və qara istiyod biraz. Artıq duz əlavə etdiyinə görə əlavə etmirəm və istədiyiniz qədər duru yağ əlavə edirəm. Və qarışdırırıq. Əgər yağı azdırsa, yenidən əlavə edirik. Bu qaydada yaxşı-yaxşı qızardırıq. Onu da unutmuşdum. Tomat da əlavə edirik. Tomat pastası. Azca qala yadımdan çıxışdı. Artıq çuğundurumuz da qızardı bir qədər. İndi isə çuğundurdan götürürük, birbaşa kələmin üzərindən əlavə edirik. Və ən sonda da dəfnə yarpaqları əlavə edirik. Qaşıq düşdü.
Və yaxşı-yaxşı qarışdıqdan sonra asta xodda qoyuruq bişməyə. İndi isə keçək videomuzun ən maraqlı və gözlədiyiniz yerinə. Bu gördüyünüz soyuducuda saxlanmış göldür, dondurulmuş. Bu da həmçinin. Burada mən bütöv halda qurutmuşam. Hələ ki, şeydir, buz kimidir. Və buradakı keçən videomda var. Videonun linkini açıqlama hissəsində paylaşaram. Orada mən təbii halda göyü soyuducuda necə qışa saxlamağını sizə göstərmişəm. Bu gördüyünüz çüyüddür. Belədir. Donubdur, amma soyuducudan çıxardan kimi heç bir vaxt itirmədən, yəni gözləmədən istədiyiniz supa, xörəyə əlavə edirsiniz. Mən burada doğramışam, hazır qoymuşam. İndi isə mən bundan yox, bu çüyüddən borş üçün istifadə edəcəyim. Və borşumuzu yoxlayırıq, kartoşkasını və kələmini. Pişənə 5 dəqiqə qalmış göydən əlavə edirik. Mən əlimlə əlavə edəcəm. Donublar. Çoxları deyir ki, necə olar göyü soyuducuda saxlamaq, çıxardan kimi əysi halına düşür, qaralır. Əlbəttə ki, çox gözləsəniz, elə olacaq, hər bir şey, adicə meyvəni də, hər bir şeyi də soyuducuda saxlayanda və onu çıxardan kimi istifadə etməyəndə elə bir hal olur, yəni görüntü olur. Çünki səravını bu donmuş bir şeydir, yəni təbii ola bilməz. Amma təbii kimi qala bilər. Və yaxşı-yaxşı qarışdırırıq. Yenə də bir, hardasa 5 dəqiqə borşumuzu bişiririk. Budur artıq bizim də borşumuz hazırdır. Hazırlayın, hazırlayan hər kəsə nuş olsun. Əgər bu videonu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Sağ olun, yeni videolarımda görüşənə dək.